Ermənistanın baş nazirinin müavini Tigran Avinyan Qarabağ müharibəsində ölənlərin sayı ilə bağlı son statistikanı açıqlayıb. Tigran Avinyan müharibədə 3439 hərbi qulluqçunun həlak olduğunu açıqlayıb. Onlardan 766-sının şəxsiyyəti hələ də müəyyən edilməyib. İtkin düşənlər də var. Son rəqəmləri açıqlamaq istəmirəm. Ancaq ölənlərin sayı 4000-dən çox olmayacaq. Bütün bunlar Ermənistanın Qarabağ müharibəsindəki itkilərinin sayının durmadan artdığını göstərir. Qeyd edək ki, hazırda ermənilər hərbi əməliyyatların keçirildiyi ərazilərdə itkin düşən hərbiçilərin axtarışlarını davam etdirirlər. Daha əvvəl Ermənistanın Səhiyyə Nazirliyi Qarabağ müharibəsində 3300-dən çox insan itkisinin olduğunu etiraf etmişdi. Yerli mətbuat Qarabağ müharibəsində ölənlərin, yaralıların, itkin düşənlərin və əsirlərin sayı barədə bu günə kimi rəsmi məlumat vermədiyini vurğulayıb. Bir sıra hərbi ekspertlər Vatikanın Ermənistandakı keçmiş səfiri Mikhail Minasyan müharibədə azı 4750 nəfərin həlak olduğunu etiraf edirlər.